Bal min bir dərdin dərmanıdır. Astaranın Miki kəndi təmiz balın ünvanıdır desək yanılmarıq. Arıçı Vüsal Hüseynzadəni min bir zəhmətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vurmaqla əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Yüksək təzyiq ən çox yayılmış xəstəliklərdən biridir. Bir çox insanlar fikirləşir ki, yüksək təzyiq özünü baş ağrıları, ürək bulanması, baş gicəllənməsi və s. bu kimi simptomlarla biruzə verir. Lakin bu belə deyil, hipertoniya hiləgər xəstəliyidir. İlk mərhələlərdə xəstəlik özünü heç bir əlamətlə biruzə vermir. Gizli inkişaf edən hipertoniya ürək damar, böyrək xəstəliklərinə, görmənin zəifləməsinə, insult və infarkta səbəb olur. Bu səbəbdən həkimlər hər bir yetkin insana vaxtaşırı olaraq təzyiq ölçməyi tövsiyə edirlər. Təzyiq 139-89 civə sütunundan yuxarı qalxırsa, vaxt itirmədən həkimə müraciət edin. İlk mərhələlərdə insan hipertoniyadan dərmansız, yalnız qidalanmada və həyat tərzində müəyyən dəyişikliklər etməklə qurtula bilər. Sizə arterial təzyiqi tənzimləməyə kömək edən 15 ən yaxşı məhsulu təqdim edirik. Dostlar, videoya keçməzdən öncə əməyə qiymət olaraq videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. 1. Çuğundur şirəsi. Çuğundurun tərkibində olan nitrat orqanizmdə azot oksidinə çevrilir. Azot oksidi damarları genişləndirir və bununla da təzyiqi salmağa yardım edir. 2. Sobada bişirilmiş yağsız və duzsuz kartof. Belə kartofun tərkibində kalium və maqneziyum xüsusilə çoxdur. Bu iki maddə ürəyin fəaliyyətini yaxşılaşdırır, təzyiqi aşağı salmağa kömək edir. 3. Süd məhsulları. Bu məhsulların istehlakı orqanizmdə kalsiumun səviyyəsini qaldırır. Araşdırmalar göstərir ki, kalsiumun çatışmazlığı təzyiqin artmasına səbəb olur. Qatıq və ayran ən sınanmış və həqiqətən effektli müalicəvi məhsullardır. 4. Yumurta. Çin alimləri sübut edib ki, yumurta ağının tərkibində olan xüsusi peptid orqanizmə kaptopril kimi təsir edir. Nəzərinizə çatdıraq ki, kaptopril tanınmış təzyiq salan dərmandır. 5. Lobya. Lobyanın tərkibində olan maqneziyum, kalsiyum və kalium təzyiqi normallaşdırmağa kömək edir. 6. Banan. Banan ən tanınmış təzyiq salan məhsuldur. Bunun səbəbi bananın kaliumla zəngin olmasıdır. Gün ərzində bir ədəd yeyilən banan təzyiqi normada saxlayır. 7. Nar və nar şirəsi. Böyük Britaniyada aparılmış bir araşdırmada yüksək təzyiqdən əziyyət çəkən insanlar hər gün bir stəkan nar şirəsini içirdi. 2 həftədən sonra bu insanlarda təzyiqin aşağı düşməsi aşkar olunub. Kardioloqlar xəstələrinə mövsümdə hər gün bir nar yeməyi tövsiyə edirlər. 8. Sarımsaq. Bu qida damarları genişləndirərək qanın ürəyə daha sürətlə çatmasını təmin edir. Onun üçün rasiyonunuza sarımsağı da əlavə edə bilərsiniz. 9. Zeytun yağı. Güclü antioksidant mənbəyi olan bu yağda yüksək təzyiqi aşağı salmağa kömək edir. Onun üçün rasiyonunuza mütləq şəkildə zeytun yağı əlavə edin. 10. Pomidor. Pomidor xolesterolu aşağı salır və təzyiqin düzgün nizamlayır. 11. Limon. Hər gün yarım stəkan suya 1 çay qaşığı limon şirəsi və 1 çay qaşığı bal əlavə edin. Qarışdırın və için. Əla müalicəvi və profilaktik vasitədir. 12. Zəncəfil və sarı kök. Bu ədviyyatlar damarların sağlamlığına müsbət təsir edir. Damarları genişləndirir. 13-də təzyiqin qalxmasına imkan verilir. 13. Reyhan. Sidiqovcu və iltihab əleyhinə təsirə malik olan reyhan təzyiqi salmağa kömək edir. Təzyiqi salan reyhan dəmlənməsinin resepti belədir. Bir xörək qaşığı xırda doğranmış reyhan üzərinə bir stəkan isti su tökün, soyuyanda adi çay kimi için. 14. Keşniş toxumu. Sinir sistemini sakitləşdirən sidiqovcu təsirə malik olan keşniş toxumu arterial təzyiqi salmağa kömək edir. 15. İspanaq. Çuğundur kimi ispanaqda da nitrat nisbəti yüksəkdir. Eyni zamanda antioksidantlar kalium, kalsiyum və maqneziyum ilə zəngindir.
Buna görə də ispanaq yüksək təzyiqi olanlar üçün mükəmməl bir qidadır. Dəyərli izləyicilər, nəzərinizə çatdırmaq istəyirik ki, yüksək təzyiqdən əziyyət çəkənlər sadaladığımız vasitələrdən daim istifadə edə bilərlər. Yalnız bu halda təzyiqinizi normal səviyyədə saxlamaq mümkün olacaq. Belə dəyərli dostlar, bir faydalı və maarifləndirici videonun sonuna gəldik. Əməyə qiymət olaraq videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Yeni videoda görüşənə dək. Salamat qalın.